Ordumuzun bölmələrində xüsusilə də çətin relyefli və dağlıq ərazilərdə dislokasiya olunan hərbi hissələrdə istənilən hava şəraitində xidməti döyüş fəaliyyətinin yüksək səviyyədə təşkili üçün bütün zəruri tədbirlər həyata keçirilib. Yeni istifadəyə verilmiş birləşmiş anbarlar vasitəsilə Kəlbəcər və Laçın rayonları ərazilərində dislokasiya olunan bütün bölmələrin cari təminatı fasiləsiz həyata keçirilir. Qış mövsümündə təxliyə yollarının işlək vəziyyətdə saxlanması məqsədilə mühəndis qoşunlarının digər dövlət qurumları ilə qarşılıqlı fəaliyyəti nəticəsində təminat və digər yolların qardan təmizlənməsi növbəli şəkildə icra olunur. Yeni yolların çəkilməsi prosesi davam etdirilir. Təkcə Kəlbəcər və Laçın rayonları ərazisində bu ilin əvvəlindən bugünədək 804 kilometr yolun qardan təmizlənməsi ilə hərbi, eləcə də mülki nəqliyyatın fasiləsiz hərəkəti təmin edilib. Qarşıya qoyulan xidməti döyüş tapşırıqları qış dövründə də yüksək peşəkarlıqla icra olunur.